Rusiyanın Krasnodar diyarının Yeysk şəhərində SO-34 qırıcısının yaşayış binasına çırpılma nəks ettirən görüntülər yayılıb. Galanews xəbər verir ki, görüntülərdə döyüş təyərasının idarətverməni itirərək yaşayış sahəsinə çırpılması öz əksini tapıb. Hadisə zamanı ölənlərin sayı 13 nəfərə çatıb. Bildirilir ki, həyatını itirənlərin 3-ü az yaşlı idi. Eyni zamanda döyüş təyərasının qəza yuğraması nəticəsində 19 sakin də yaralanıb.